Salam əziz dostlar, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz, hörmətli, çox dəyərli həmvətənlər, yurttaşlar, İlqar Unuslu sevərlər. Həkim, müəllim, yazar, şair İlqar Tağıoğlu Tağıyevin YouTube'da İlqar Unuslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bu dəfə sizlərə Azərbaycan kimya elminin nəhəngi, dahi pedaqoq, məşhur alim, Gəncə Dövlət Universitetinin Kimya Kafedrasının professoru, pedaqoji elmlər doktoru Tağı müəllim Tağıyevin ilk dəfə tərtib etdiyi testlər haqqında məlumat verməyə çalışacağam. Belə ki, Tağı müəllim hələ 27 yaşı olarkən 1968-69-cu illərdə Ordubad rayonu Unus kənd tam orta məktəbində kimya biologiya müəllimi kimi fəaliyyət göstərmiş və o vaxtda uşaqların, şagirdlərin, tələbələrin biliklərini yoxlamaq və qiymətləndirmək üçün asan üsullardan istifadə etmişdir ki, bunların da biri test üsulunun tətbiqidir və Tağı müəllim 75-ci ildə keçdiyi 5 il, 6 il ərzindəki dərsləri ümumiləşdirir və o dərslərdən aldığı nəticələr haqqında Respublikamızın müxtəlif elmi jurnallarına, o cümlədən Azərbaycan məktəbinə əlavə olan Kimya və Biologiyanın tədrisi jurnalına gördüyünüz kimi 1975-ci il 5-ci ilin 4-cü buraxılışı var. Bu jurnalda ilk dəfə tərtib etdiyi testi göstərir və şagirdlərin biliklərini test üsulu ilə yoxlayır. Gördüyünüz kimi Tağı Tağıyev Ordubad rayonu kənd orta məktəbinin kimya biologiya müəllimi. Tağı müəllim şagirdlərə sxemlərdən, cədvəllərdən ibarət sual verir, 10 sual verir və hər suala uyğun 4 cavab göstərir. Baxın burada ayrı-ayrı kimya formullar yazılıb üzv kimyadan və həmin kimya formulların görək soruşulur. Deməli, yazıb ki, Tağı müəllim, hansı formul etilen karbohidrogenlərin ümumi formulunu göstərir? Ümumi işarəsini. İkinci sualda yazır, hansı formul aromatik karbohidrogenlərin ümumi formuludur? Üçüncü sualda yazır, hansı formul doymuş karbohidrogenlərin formuludur? Və belə, məsələn, altıncı sualda yazır, hansı formul düzgün verilməmişdir? Gördüyünüz kimi belə kimya formullar sxemlər şəklində yazılıbdır və hər formula uyğun 4 cavab göstərilir. Bax, mən sizə göstərim. Görürsünüz, burada yazıbdır. 1-dən 10-a qədər suallar verilib, nömrələnib. 1, 2, 3, 4, 5, 10-cu sual və hər sualın qarşısında bir kimyəvi formu göstərilir kimyadan. Görürsünüz, sualların qarşısında formullar göstərir və bu formul hansı növ birləşmənin quruluşun birləşməni xarakteriz edir. Məsələn, birinci sualın cavabında oxuyuruq. 4 cavab yazıb Tağı müəllim. İzomerləşmə, polimerləşmə, əvəz etmə, birləşmə. Yəni A, B, C, D. 1, 2, 3, 4 qoyub. Yəni bu formulda izomerləşmə var, polimerləşmə var, əvəz etmə var və ya birləşmə var. Uşaqlar düzgün bildiyi cavabı var. Burada bir cədvəl tərtib edib. Bu da cavabların yoxlanması üsuludur. Yuxarıdan aşağı suallar göstərilir. Yuxarı sütunda isə 1, 2, 3, 4, A, B, C, D, yəni 4 variantda cavablar göstərilir. Düzgün bildiyi, məsələn, tutaq ki, birinci sualda uşaqlar düzgün bildiyi cavab tutaq ki, polimerləşmədir. Polimerləşmə reaksiyasına aid formuldur. Onda birinci sualda polimerləşmə burada ikincidir. Yəni A, B, B-nin qabağında altında olan dairəni qaralayırlar və ya ora işarə qoyurlar. Bax, bu yolla hətta testin qiymətləndirilməsini də aparır. İndi bizdə o əməliyyatı kompüter yerinə yetirir. Yəni o vaxt kompüter dövrü deyildi, kompüter yox idi. Tağı müəllim heç kompüterdən ümumiyyətlə o vaxt xəbəri yox idi elmin və o vaxt hətta kompüterin indi gördüyü işi belə, yəni testin kompüter üsulu ilə yoxlanmasını belə tərtib eləyib və buna adını qoyub kartuska. Yəni kartuska üsulu. Düzgün bildikləri cavablar uşaqlar. Bax bu cədvəlin xanalarında qeyd edirlər, qaralayırlar. Sözsüz ki, 4 cavabdan biri düzdür. Hansı variantda, hansı cavab düzdürsə o cavabları qaralayırlar. Və Tağı müəllimdə də bu cavabların hazır formada şablonu olur. Kartuskaları üst-üstə qoymaqla uşaqların neçə suala düz, neçəsinə səhv cavab verdiyin müəyyən edir. Yəni bizim müəllimlərdə səhv olaraq belə bir dünya görüş formalaşıb ki, Azərbaycana test üsulu 90-cı illərdən sonra gəlib, lakin 69-75-ci illərdə, 1969-75-ci illərdə Tağı müəllim bu üsulu tətbiq edir, bu üsuldan istifadə edir və bu üsulda İstifadə etdiyi dərsləri məqalə şəklində yazır. Həm Azərbaycanın, həm Rusiyanın elmi metodik jurnallarına göndərir və orada dərc etdirir. Bu üsul çox səmərəli üsuldur. Az vaxt ərzində, qısa zamanda şagirdlərin böyük bir sinifdə, böyük bir şagird kontingentinin, qrupun biliklərini qiymətləndirmək mümkündür. Və gördüyünüz kimi Kimya və Biologiyanın tədrisi jurnalın 75-ci ilin 4-cü nömrəsi. Deməli, Azərbaycanda test üsulunu ilk dəfə icad edən, tətbiq edən alim Gəncə Dövlət Universitetinin, hazırda Gəncə Dövlət Universitetində çalışan pedaqoji elmlər doktoru, professor Tağı müəllim Tağıyevə məxsusdur. Dinlədiyiniz üçün çox sağ olun, əziz dostlar. Təşəkkür edirəm. Əziz dostlar, bəyəndiyiniz videoları like etməyi və YouTube-da İlqar Tağıyev, İlqar Onuslu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ salamat, xoşça qalın.